Mən o gün dünyanın daşını attım ki, aslanlar kaftarın artığın yedi. Sirçələr qartaldan zirvədə uçdu. Barıslar tülkiyə, nökərəmdi. Mən o gün dünyanın daşını attım ki, itlər arınlaşıb qurdu qapdılar. Hamının dəyəri qara pıl oldu, dəyər görməyənlər dəyər tapdılar. Mən o gün dünyanın daşını attım ki, canlı dünyasına sanal qatışdı. Eşikdə yatdılar iş uşaqları, amma taxtın üstə itlər yatışdı. Mən o gün dünyanın daşını attım ki, sevənlər nifrətlə açdı sözlərin. Bir kişi buraxdı öz namusunu, xalqın namusuna tihdi gözlərin. Mən o gün dünyanın daşını attım ki, çalışmaq səhmini insanlar böldü. Biri işləmədi, kefləndi, biri işləyə-işləyə acından öldü. Mən o gün dünyanın daşını attım ki, Tanrı insanlara bir qərib oldu. Haqqın bağçasında tikanlar bitdi, amma dəyər verən çiçəklər soldu.